dolanışığım yoxdur, zəifdir, çox pis vəziyyətdir, azanalı gündə yaşayıram. Xəstə anam var, pensiyasını elə alınan biləsinə, dava dərmanına verirəm, dolana bilmirəm, heç bir dövlətdən gəlirim yox, yaşaya bilmirəm, evə gedirəm utanacaq vəziyyətdir, adam üstün, uşaq yürüb gələndə adam utanır, xəcələ çəkir. Kanalımıza müraciət edən Mingəçevir şəhər sakini Tural Hüseynov bildirir ki, ailəlidir və övladı var. Lakin onları təmin etmək üçün heç bir maddi gəliri yoxdur. Vətəndaş əlavə edir ki, işlə bağlı dəfələrlə məşğulluq idarəsinə müraciət etsə də nəticə görməyib. Şikayətçi kanalımız vasitəsilə ölkə başçısına müraciət edərək, onun işlə təmin olunmasında yardım edilməsini xahiş edir. 4-5 ailədir, dolanışığım zəifdir, işdən bağlı məşğulluğa dəfələrlə müraciət eləmişəm, məni keçirə salıblar. Xahiş edirəm, dövlətimizin başçısı Prezident İlham Əliyevdən və onun xanımı Mehriban Əliyevadan məni Azərbaycan bir qeyrətli bir şəxsli bir mərd olanlardan da xahiş edirəm ki, müraciət eləsin, mənim işdən bağlı mənim dolanışığım yoxdur, zəifdir, çox pis vəziyyətdir, azanalı gündə yaşayıram, xəstə anam var. Pensiyasını elə alınan biləsinə, dava dərmanına verirəm, dolana bilmirəm, heç bir dövlətdən gəlirim yox, yaşaya bilmirəm, evə gedirəm utanacaq vəziyyətdir, adam üstün, uşaq yürüb gələndə adam utanır, xəcələ çəkir, neçə ildir işsiz qalmışam, dəfələrlə gən edirəm, gedim məşğulluğa müraciət edirəm, mənim şikayətimə baxmırlar, elə məni yola verirlər, deyirlər, get iş olanda xəbər edəcək, get iş olanda xəbər edəcək, neçə illərdir işsiz qalmışam, vəziyyətim çox pisdir. Sizdən artıq tərəzə xahiş edirəm, Azərbaycan mərdə olanları xahiş edirəm, məni işlə bir təmin edin, iki uşağım var, bir yoldaşımdır, bir özümün, çox pis vəziyyətdir, dolanışım yoxdur, hətta evə getməyə bilə yol pulu tapa bilmirəm, piyada gedib piyada gəlirəm, çox pis vəziyyətdə yaşayıram, xahiş edirəm sizdən, Azərbaycan başçısı İlham Əliyev, onun xanımı Mehriban Əliyeva, sizdən artıq tərəzə xahiş edirəm ki, mənim bu müraciətimə, bu xahişimə bir ciddi yanaşasınız.